Əmələdə orta yaşlı kişi yolda yıxılaraq ölüb. Hadisə rayonun Zaraxan kəndi ərazisində baş verib. Kənd sakini 1962-ci il təvəllüdlü Ağayev Zahir Bəşəroğlu kənd ərazisindən keçən yolun kənarında qəfil huşunu itirərək yıxılıb. Hadisə nəticəsində Ağayevin başı yol kənarındakı səkiyə dəyib. Ağayev aldığı zədədən hadisə yerində keçinib. Mərhumun yaxınları bildiriblər ki, Ağayev uzun illər şəkər xəstəliyindən əziyyət çəkirmiş və tez-tez ürək getmələri olurmuş. Faktla bağlı Qəbələ rayon prokurorluğunda araşdırmalar aparılır. Şalə Bayramlı, İlkin Akifoğlu, Səs TV, Qəbələ.